Reala baxırsınız, az öncə də qeyd etdiyimiz kimi Dövlət İmtihan Mərkəzində mətbuat konferansı keçirilir və hazırda Məlikə Abbaszadə 2021-ci ildə baş tutacaq qəbul və buraxılış imtihanları barədə məlumat verir. Aslında yadda qalıbsa, dünya tarixinə hələ yazılıbsa, bizim ölkəmiz üçün 2020-ci ilin sonu möhtəşəm hadisə, əzəmətli zəfərlə yadda qaldı və bu hadisə Azərbaycan tarixinin salmanaməsinə qızıl hərflərlə yazılacaqdır. Biz 2020-ci ildə keçirdiyimiz imtihanlarda çapda gördüyünüz kimi Nazirlər Kabinetinin yanında operativ qərargahın virusla, pandemiya ilə əlaqədar olan bütün tövsiyələri nəzərə almışdıq. Sosial məsafəni qorumaq, bir auditoriyada 15 nəfərə qədər iştirakçının olması, müxtəlif sanitar epidemioloji qaydaları nəzərə almaqla imtihan keçirmişdik. Bu imtihanda 400 minə yaxın insan iştirak etmişdir. Keçən ilin imtihan prosesi zamanı bizim 18 elektron xidmətlərimizlə 7 milyon dəfə bizim vətəndaşlar istifadə etmişdir. Təbii ki, keçən ilki proses təkcə bizim təhsil sistemimizə yox, ümumiyyətlə də dünya təhsil sisteminə çox böyük zərbə vurmuşdur. Amma eyni zamanda da keçən ilki proses informasiya texnologiyalarının tətbiqində də müəyyən töhfə vermişdir. Biz keçən il imtihan nəticələrinin yoxlanmasında elektron yeni demək proqramları istifadə edib müəllimlər evdə otura-otura həmin nəticələri yoxlamışdır və biz bunu tətbiq etmişdik bütün imtihanlarda. Biz dövlət qulluğuna qəbulla əlaqədar müsahibələri yalnız onlayn formatında tətbiq etmişdik. Təbii ki, keçən ilki bu təcrübəni biz bu ildə nəzərə alacağıq və bu il nəzərdə tutduğumuz bütün imtihanlar operativ qərargah tərəfindən təsdiqlənmiş qaydalar əsasında aparılacaqdır. Biz sizə fevral-mart ayının imtihan cədvəlini təqdim etmişik. 2 ay ərzində 19 növ imtihan keçirmək nəzərdə tutulubdur. Ən kütləvi imtihan həmin zamanda magistraturaya qəbul imtihanıdır və bu imtihan fevral ayının 28-də keçirilməsi nəzərdə tutulubdur. Magistraturaya qəbulla əlaqədar proqramlar bir nömrəli jurnalda çıxıbdır. Bu jurnal artıq ışıq üzü görübdür. Bunu əldə edə bilərsiniz. Elektron və elektron formatda da siz bunu əldə edə bilərsiniz. Gələn həftə magistratura ilə əlaqədar elanda dərc olunacaqdır. Və biz nəzərdə tuturuq ki, fevralın 9-undan magistraturaya sənəd qəbulu başlayacaqdır. Keçən ildən başlayaraq magistratura qəbul imtihanları bir mərhələli keçirilir. Amma bu il biz nəzərdə tutduğumuz cədvəldə həmin birinci mərhələni iki dəfə keçirmək, iki şans vermək imkanı əldə etmişik. Təbii ki, bu hələ ki planlaşdırdığımız imtihandır. Biz deyə bilmərik, indiki imtihanlar, hansı ki fevral-mart ayında sizə elan olunur və cədvəl indi asılacaqdır bizim saytımızda da və Facebookda da, həmin o cədvəl üzrə biz 2 ay işləyəcəyik. Bu imtihanlardan biz razılıq əldə etmişik. Növbəti aprel-sentyabr ayında olan imtihanların yalnız ardıcıllığı qeyd olunubdur bizim cədvəllərdə. Çünki dəqiq tarifləri biz indi elan eləyə bilmərik. Ola bilsin, epidemioloji vəziyyət dəyişsə, hansısa imtihanlar təxirə salınsa, bu cədvəl dəyişə bilər. Fevral-mart ayının cədvəli, biz ümidvarıq ki, biz onu vaxtında yerinə yetirə biləcəyik. Aprildən sentyabrın cədvəli ola bilsin ki, dəyişsin. Amma imtihanların ardıcıllığı dəyişməyəcək. Bu nə deməkdir?
Tekrar edeyim ki, fevral-mart ayında dəqiq tarifler gösterilibdir. Cədvəli mən oxumayacağım, çünkü 19 növ imtihandır ve en kütləvi imtihan magistraturanı mən onu qeyd etdim. Qalan imtihanlar haqqında mən ümumiyyətlə məsləhət görürəm bütün bizi izləyəcəklərə. Bizim saytımıza daxil olub onları maraqlandıran imtihanlar haqqında okusunlar. Çünki bu müxtəlif növ imtihanlardır, beynəlxalq imtihanlardır ve fevral-mart ayında bizdə əsasən dövlət qulluğuna qəbul imtihanlardır, müxtəlif hüquq mühafizə orqanlarına qəbul imtihanlardır, müxtəlif dövlət orqanlarına işə qəbul imtihanlardır ve mart ayında bizdə Dövlət Sərhəd Xidmətinin xüsusi məktəbinə təhsil almaq istəyən şagirdlər üçün qəbul imtihanıdır. Bax, bu imtihanlar 2 ay ərzində həyata keçiriləcəkdir. Növbəti demək imtihanlar aprel, sentyabr ayında. Ardıcıllıq belədir. Ən kütləvi imtihanlar aprel-sentyabr ayında, bu buraxılış imtihanları və ali məktəblərə qəbul imtihanlardır. Buraxılış imtihanları aprel ayında planlaşdırılır 11-ci siniflər üçün. Tarixlər hələ ki qeyd olunmayıbdır. Biz çalışacağıq ki, imtihanlara bir ay qalmış həmin o tarixləri, həmin o regionlara aid olan tarixləri əvvəlcədən elan edək. Təbii ki, bu proses başlamamışdan əvvəl əlavə elanlar da veriləcəkdir. Hələ ki, vaxt var. Ola bilsin ki, aprel ayında bu imtihanların, kütləvi imtihanların keçirilməsi operativ qərargah tərəfindən icazə verilmədi. Biz indi hansısa bir proqnoz deyə bilməliyik. İcazə verilməsə bu deməkdir ki, həmin ay keçirilməyən imtihan növbəti ayda, mayda, ha vaxt ki icazə olunacaqdır, həmin o imtihanlar keçiriləcəkdir. Və təxirə salınan imtihanlar o demək deyil ki, onların demək ardıcılığı da dəyişəcək. Bu belə deyil. Buraxılış imtihanları olacaq. Təxirə salınırsa demək növbəti ayda həmin imtihanlar keçiriləndən sonra növbəti imtihan. Həmin ardıcılıq necədir? Buraxılış imtihanından sonra ən kütləvi imtihan ali təhsil müəssisələrə qəbul imtihanları may ayında birinci demək şansı biz nəzərdə tutmuşuq. Abituriyentlərə verək və birinci imtihanı keçirək. Bu il bizim bu cədvəldə, aprel-sentyabr ayında olan cədvəllərdə biz cədvəli elə qurmuşuq ki, abituriyentlərə keçən il belə imkan yox idi, biz verək. İki dəfə buraxılış imtihanından sonra iki dəfə qəbul imtihanında iştirak etsinlər, halbuki qaydalardan bu mümkünüdür. Bu il biz nəzərdə tutmuşuq ki, bu şans veriləcək. Və bu şans təkcə abituriyentlərə, bakalavriyata qəbul olanlara yox, eyni zamanda da magistraturaya da qəbul olanlara iyun ayında ikinci dəfə imtihan vermək şansı biz nəzərdə tutmuşuq. Siz onu cədvəldə görürsünüz. Rezidenturaya da birinci mərhələnin imtihanını iki dəfə vermək şansını biz öz cədvəlimizdə nəzərdə tuturuq. Amma bu yalnız cədvəldə nəzərdə tutulan demək imtihanlardır. Epidemioloji vəziyyətdən asılı olaraq ola bilsin ki, onların tarixləri dəyişsin. Onların ardıcıllığı dəyişməyəcəkdir. Və bu da imtihana hazırlaşan hər bir şəxs üçün müəyyən imkan verir ki, öz strategiyasını düzgün qursun. Biz yaxşı başa düşürük ki, hər bir imtihana hazırlaşan şəxs bilmək istəyir dəqiq tarixi, amma bu bizdən aslı deyil və 2 aylıq tarixləri indi elan etmişiksə, növbəti aprel ayının tarixlərini biz yalnız mart ayının ortasında elan eləyə biləcəyik. Bundan başqa, demək, bu proses zamanı təbii ki, belə məsələlər ortalığa çıxır ki, tədris prosesinə çox ciddi zərbə vurulubdur bu pandemiya ilə. İmtihanın məzmununla əlaqədar hansı dəyişikliklər baş verəcəkdir? Biz bunu əvvəlcədən elan etmişdik və siz bilirsiniz ki, hər il biz qəbul imtihanları bitəndən sonra, buraxılış imtihanları bitəndən sonra həmin ilin imtihanın nəticələrinin elmi statistik təhlilinə aparırıq.
O ilmi statistik təhlili əsasında biz yeni ilin proqramını da nəzərə işləyəndə onu nəzərə alırıq. Eyni zamanda da bu məlumatı biz Təhsil Nazirliklə birgə müzakirə edirik. Bu ildə pandemiyanın təhsilə vurduğu zərbəni nəzərə almaqla biz qəbul qaydalarında demək təşkilati məsələlərdə hansı dəyişikliklər eləmişiksə qəbul qaydalarında öz əksini tapıbdır. 9-cu sinifin imtahanları 2 mərhələləri yox, 1 mərhələri keçiriləcəkdir. O da keçən ilki formatda qalacaqdır. Və demək qəbul proqramında da müəyyən sadələşmə nəzərdə tutulubdur. Demək olar ki, buraxılış imtahanların proqrama aid olan sadələşmələr hələ bir ay bundan əvvəl öz əksini tapmışdır. Abituriyent jurnalının xüsusi buraxılışında siz bundan tanış ola bilərsiniz. Bir aydan çoxdur ki, bu jurnal ışıq üzü görübdür. Və burada buraxılış imtahanlarla əlaqədar, proqramla əlaqədar bütün dəyişikliklər qeyd olunubdur. Biz növbəti jurnalı, qəbul imtahanlarla əlaqədar olan jurnal, mənim əlimdə bu jurnalın maketidir. Birinci gün, ola bilsin, ikinci gün bu jurnal dərc olunacaqdır. Burada demək, qəbul imtahanlarda proqramda olan dəyişikliklər öz əksini tapıbdır. Bu jurnalda bütün demək, qəbul proqramının dəyişiklikləri var və hər bir imtahana hazırlaşan şəxs bu jurnalla tanış olmalıdır və öz hazırlaşma strategiyasını düzgün qurmaq üçün, onun üçün bu çox vacib məlumat əldə etmək üçün müəyyən bir fürsətdir. Təbii ki, biz bu istiqamətdə öz metodiki tövbəmizi də abituriyentlərə verəcəyik. Bizim YouTube kanalımızda biz nəzərdə tuturuq, hər həftə bir saatlıq hər bir fənnə aid olan verilişlər və bu proqramla əlaqədar olan dəyişiklikləri, onunla əlaqədar olan hansısa məzmunda olan dəyişiklikləri bizim metodistlər izləyicilərə, abituriyentlərə izah edəcəkdir. Mən məsləhət görürəm, onları bununla da tanış olsunlar. Biz bu il Azərbaycan dili imtahanında da Azərbaycan dili dövlət dili kimi Rus bölməsi, İngilis dilində oxuyan uşaqlar üçün, Gürcü dilində oxuyan uşaqlar üçün Azərbaycan dili dövlət dilidir. O imtahanda da müəyyən dəyişiklik var. Keçən ilki səviyyədə aparacağıq. Bu deməkdir ki, dinləmə mətni olacaqdır. Amma yazılı şəkildə olan suallar, cavabı yazılı şəkildə tələb olunan suallar tədbiq olunmayacaq bu ildə. Həmin imtahanı da biz iki şansı nəzərdə tutmuşuq cədvəldə. Cədvəl sizin əlinizdədir. Mən istəmirəm indi bu cədvəllə əlaqədar hansısa demək açıqlamalar verim. Çünki bu cədvəllə hər bir şəxs özü tanış olmalıdır bizim saytdan və bizim demək Facebook səhifəmizdən. Ardıcıllığı yalnız mən təkrar etmək istəyirəm. May ayında demək biz aprel ayında 11 ilin buraxılış imtahanı, may ayında ali təhsil müəssisələrə qəbul imtahanının birinci şansı ya sessiyası, tədris Azərbaycan dilindən fərqli dildə aparılan ümumi təhsil məktəblərin şagirdləri üçün Azərbaycan dili imtahanı birinci şans, bu da may ayında olacaqdır. Rezidentura qəbul birinci mərhələnin birinci şansı və may-iyun ayında 9-cu sinifin buraxılış imtahanları nəzərdə tutulur. 9-cu sinifin buraxılış imtahanları, təkrar edirəm, keçən ilki modellə bir mərhələli aparılacaqdır. İyun ayında biz magistratura səviyyəsinə qəbul imtahanının ikinci şansını verəcəyik namizədlərə. Və iyun ayında tədris dili, demək, tədris Azərbaycan dilindən fərqli dildə aparılan ümumi təhsil məktəblərin şagirdləri üçün Azərbaycan dili dövlət dili imtahanının ikinci şansı olacaqdır. Və nəhayət biz iyul ayında ali məktəblərə qəbul imtahanının ikinci şansını nəzərdə tutmuşuq.
Bax, bu demək, əsas ən kütləvi imtahanlardır. Bunların ardıcılığı dəyişməyəcəkdir. Və hansısa bir səbəbə görə bu imtahanlar təxirə salınsa, demək, növbəti aya keçiriləcəkdir və ondan sonra onun ardınca həmin o kütləvi imtahanlar aparılacaqdır. Bugünkü məlumat və bugünkü cədvəl, təkrar edirəm ki, bizim saytımızda və bizim Facebook səhifəmizdə dərc olunacaqdır və bütün izləyicilər onunla tanış ola bilərlər. Bundan başqa biz, təkrar edirəm ki, YouTube kanalımızda abituriyentlər üçün 152 video mövzular üzrə müxtəlif video mühazirələr hazırlayıb asmışıq, onlar tanış ola bilərlər. Müxtəlif sınav imtahanları var, buraxılış imtahanları, qəbul imtahanları. Hamısını bizim demək kanalda, bizim Facebook'da onlar izləyə bilərlər və iştirak edə bilərlər. Hər dəfə biz bu imtahanları başlayanda metodiki tövsiyələri jurnalda dərc etməkdən başqa öz demək müxtəlif yollarla sosial şəbəkələrdə də biz öz xidmətlərimizi göstəririk. Bu qısa bir demək məlumatıdır cədvəllə əlaqədar. Yəqin ki sizin suallarınız var. Buyurun, kim istəyir sualları verin. Gözləyirəm. Ballarda nəzərə almaqdan əvvəl məsələ ondadır ki, mən qeyd etmişdim ki, biz imtahan nəticələrinin təhlilini aparırıq və 2020-ci ilin təhlilini də artıq aparmışıq və müqayisə elə bilərik ki, 2020-ci ilin nəticələri 2019-cu ilin nəticələrində hansı fərq var və görürük ki, elə də fərq yoxdur. Demək, biz adekvat olaraq 2020-ci ildə də namizədlərin biliklərinə adekvat olan tapşırıqları təqdim etmişdik. 2020-ci ildə də proqramda dəyişikliklər var idi. Demək olar ki, ilin ikinci yarısında olan mövzular hamısı proqramdan çıxmışdır. Mən nə üçün proqramı biz dərc eləyəcəyik? Mən nə üçün qeyd edirəm ki, bu proqramla hər bir abituriyent tanış olmalıdır. Çünki proqram müxtəlif fənlərə aiddir və hər fənnə aid hansı mövzular daxil olub, hansı mövzular xaric olunubdur, onu elə-belə bu tədbir zamanı oxumaq mümkün deyil. Hər bir insan özü gərək imtahana hazırlaşanda onunla tanış olsun. Təbii ki, bundan başqa biz Təhsil Nazirliklə müxtəlif demək, müzakirələr aparmışıq imtahan nəticələri əsasında, 2020-ci ilin imtahanın nəticələri əsasında və müəyyən mövzular, çətin mövzular, müəyyən tip tapşırıqlar, hansılarla ki, biz görürük ki, şagirdlər və namizədlər çətinlik çəkirlər o tapşırıqları yerinə yetirsin. Onların da demək, sayının azalması, sualların bir növ təqdim olma formasının dəyişməsini biz nəzərə almışıq. Müəyyən modelləri biz jurnallarda çap etmişik və onu da deyim ki, misal üçün 9-cu sniflə əlaqədar, mən onu indidən deyə bilərəm ki, bizdə nəzərdə tutulmuşdur yazılı cavablarla bir neçə sual. Ola bilsin ki, orada yalnız qapalı suallar və kodlaşdırma tələb edən suallar daha çox olsun. Və biz bunu əvvəlcədən elan edirik və bu istiqamətdə işlər həmişə biliyin adekvat qiymətləndirməsini nəzərdə tutmaqla və burada ədalət prinsipini nəzərdə tutmaqla biz onu həyata keçiririk. Və keçən ilki imtahan nəticələri, təkrar edirəm, və qəbul planının dolması 20-ci illə 19-cu ili müqayisə edəndə biz görürük ki, eyni səviyyədə oldu. Və təbii ki, keçən il birinci dəfə idi biz belə bir hadisə ilə, belə bir
situasiyayla rastlaşmıştır. Geçen ilki təcrübə də bu ilki imtihanlarda nəzərə alacaqdır. Nəzərə alınacaqdır və o mövzular ki, misal üçün ilin ikinci hissəsində onlar keçirilir, onlar misal üçün keçməyiblər. Bilirsiniz ki, məzmun xətti var hər bir fənn üzrə. O məzmun xəttinlə əlaqədar, misal üçün 5-ci, 6-cı, 7-ci sinifdə həmin məzmun xəttinlə əlaqədar şagirdlərin bilikləri, vərdişləri formalaşır. 11-ci sinifdə tələb olunan, həmin o məzmun xəttinlə tələb olunan o vərdiş ola bilsin ki, formalaşmayıbdır. Həmin o proqrama aid olan, o proqrama daxil olubsa o mövzu, biz onu aşağı siniflərdə tədris olunan səviyyədə soruşacağıq. Çətinlik dərəcəsi, mən sualların çətinlik dərəcəsini nəzərdə tuturam. Bu çox bilirsiniz, mürəkkəb bir məsələdir və bu məsələ demək, ictimaiyyətləşdirilib hansısa bir formatda təqdim olunmamalıdır. Bu ictimaiyyətləşdirilir yalnız pedagoji cəmiyyət arasında, bu sahədə işləyənlər arasında. Müəllimlərə və bizim abituriyentlərə jurnalda konkret olaraq metodik göstərişlər, proqramlar, onlar onunla tanış olmalıdırlar və təbii ki, onlarla tanış olandan sonra öz strategiyasını düzgün qura biləcəklər. Buyurun. Suala cevap verim. Biz demek ben qeyd etdim ki müəyyən qaydalar var idi. Keçən il bu qaydalara biz riayət etmişdik. Hər bir abituriyent ya da namizəd, indi bakalavr imtahana gələn şəxs bəyannamə imzalayır ki o xəstə deyil və xəstə insanlarla kontakta deyil. Biz onlardan yalnız bu bəyannaməni tələb edəcəyik. Amma onlar siz çarxda da gördünüz. Auditoriya daxil olmaqdan əvvəl onlar yoxlanılır, onların hərarəti varsa onlar imtahana buraxılmayacaqdır. Bəli, keçən il müəyyən qabiliyyət imtahanları keçirilməmişdir. Bu il biz nəzərdə tutmuşuq onların keçirilməsi, amma keçən ildə qabiliyyət imtahanlarının məzmununla əlaqədar, keçirilməsilə əlaqədar müəyyən ixtisaslarda, misal üçün, 2-3 növ qabiliyyət imtahanı var idi. Orada da müəyyən dəyişikliklər var. Bununla əlaqədar xüsusi jurnal dərc olunacaqdır. O da bu həftə yox. Gələn həftə demək işığınızı görəcəkdir və biz nəzərdə tutmuşuq qabiliyyət imtahanlarının keçirilməsini. Amma o cədvəli indidən elan etməyə bizim imkanımız yoxdur. Epidemioloji vəziyyət elə olsa ki, qabiliyyət imtahanları keçirmək mümkün olmayacaq, onda yəqin ki, keçən ilki plandan, keçən il biz necə keçirmişdik, hansı ixtisaslar üzrə ixtisar olunmuşdur. Həmin planda biz bu ildə həmin planda qəbuliyyət imtahanı keçirə bilərik. Amma bu, necə deyim, bir növü bizim əlimizdə olan B plandır. A plan ondan ibarətdir ki, biz həmin o qəbuliyyət imtahanlarını keçirək. Buyurun. Magistratura jurnalının birinci nömrəsində demək müəyyən suallar, keçən il çətinlik törədən suallar demək izah olunur və mən məsləhət görürəm magistraturaya hazırlaşan hər bir şəxs üçün bu jurnalı əldə edib proqramla tanış olsun, burada proqramda var
ve keçen ilki demek çetin suallarla alakadar metodik gösterişler var. Növbəti jurnal gelen hafta ışığınızı görecektir. Həmin o jurnalda model testler olacaktır ve keçen ilki model esasında biz imtihan keçirmek nəzərdə tutmuşuq. Balların hesablanmasında da elə bir dəyişiklik yoxdur. Ve mən yenə də bu imtihanlara hazırlaşan namizətlərə müraciət edirəm ki, onlar bilavasitə biz dərc etdiyimiz jurnalı əldə edib o məlumatları oxusunlar, öyrənsinlər. Elə bir dəyişiklik yoxdur. Keçən ilki səviyyədə olacaqdır imtihan. Şansı biz namizədin və abituriyentin xeyrinə veririk də. Çünki onlar ən maksimal bal hansını ki topluyurlar, o maksimal balla müsabiqəyə qoşulurlar. Və mən bir şeyi də qeyd etmək istəyirəm. Demək, buraxılış imtahanları nəticələri siz bilirsiniz ki, 2 il qüvvədədir. Misal üçün kimsə keçən il buraxılış imtahanı veribsə, buraxılış imtahanı əvvəlki illərin məzunları üçün birinci qəbul imtahanının birinci mərhələsidir. Bu ilin məzunları buraxılış imtahanı nəticələri daxil olur. Onların ümumi ballarına əvvəlki ilin məzunları 19-cu, 20-ci ilin məzunları misal üçün bu il buraxılış imtahanı verməyə də bilərlər. Onlar ikinci mərhələyə qoşula bilərlər. Çünki onların elə balı artıq keçən il var. Amma eyni zamanda da buraxılış imtahanına da qatılıb şanslarını istifadə edə bilərlər ki, daha yüksək nəticə göstərsələr, onu seçə bilərlər. Yalnız Azərbaycan tarixi fənnində bu suallar demək bu programa daxil olubdur. Bu fəndən programa daxil olub və mən qeyd etdiyim bir nömrəli abituriyent jurnalında həmin programa daxil olan mövzular öz əksini tapıbdır. Və biz bu mövzularla əlaqədar jurnal dərc olunandan sonra bu jurnaldan çıxarışı da öz internet saytımızda dərc eləyəcəyik ki, baxa bilsinlər, internet saytımızda asacağıq. Bilirsiniz, bu tarixi hadisəni 17-18 yaşında olan namizədlər yaşayıblar. Onlar bu hadisəni emosional yaşayıblar. Təbii ki, bu zəfər bizim dərsliklərə də düşəcəkdir və yəqin ki, ha baxsa, ədəbi əsərlər də yazılacaqdır. Yəqin ki, Azərbaycan xalqı şəhidlərlə əlaqədar dastanlar da qoşacaqdır. Amma bu hadisələri tarixi nöqtəyi nəzərdən təhlil etmək, bununla əlaqədar olan sənədləri, səbəb-nəticə əlaqələri müəyyənləşdirmək, bunun üçün gərək onlar biz dərc elədiyimiz materialla tanış olsunlar. Növbəti abituriyent jurnalının 2 nömrəsində biz həmin o mövzuya aid məqalələri dərc eləyəcəyik və onlar internetdə də bizim saytımızda olacaqdır. Mən hesab edirəm ki, bu hadisələri emosional nöqtəyi nəzərdən yaşayan gənclər o təfəkkürü istifadə edib bu hadisələri öyrənməlidirlər və bu hadisələri təqdim etmək üçün o bilirsiniz imtahanda düşən suallar elədir ki, hər bir şəxs gələcəkdə ömür boyu yadında qalır ki, imtahanda hansı sual olmuşdu və necə
cevap vermişti. Biz ise bildik ki bu çok vaciptir ve yakin ki demek belə suallar Azerbaycan dili, Azerbaycan tarihinde bu suallar olacaktır. Bu tabii ki ben gözlüyorum ki bizim abituriyentler bu suallara hamısı çok yakışı cevap verecekler. Plan yerlerinden alarak. Birisi sen... Ben onu diyebilirim ki, geçen yıl siz bilirsiniz ki, keskin değişiklik oldu ve devlet sifarişli plan yerleri artırıldı. Biz indi heç bir fikir söyleyebilmərik, çünkü plan yerlerini bize Nazirlər Kabineti tarafından təsdiqlənəndən sonra təqdim olunur, biz onu yalnız yerine getiririk. Biz öz təkliflərimizi yalnız veririk ve keçen ilki nəticəni təhlil edib, o nəticəni demək, rəhbərliyə təqdim edirik. Mən bir neçə maraqlı məqama toxunmaq istəyirəm, bu statistikadır. Keçen ilki qəbulla əlaqədar bizdə demək 19-cu ildə 41.693 nəfər ali məktəbə qəbul olunmuşdur və 19-cu ilin plan yerləri təxminən 87% dolmuşdur. Burada qəbul olanların arasında 7% təxminən 7% subbakalavrlarıdır. Bu ilki plan yerleri, 20-ci ilin, özür istəyirəm, 20-ci ilin plan yerleri artırılmışdır və 20-ci ilin plan yerlerində siz bilirsiniz ki, dövlət sifarişli yerler de artırılmışdır. 20-ci ildə bizdə 41.748 nəfər qəbul olunmuşdur və faiz nöqteyi nəzərindən plan yerleri artırılmışdır deyə 86% demek bu plan yerleri dolmuşdu. Ama bu plan həmin o qəbul olanların arasında 10% %67 subbakalavrlar təşkil edir. Və rəqəmləri müqayisə etsək, keçən il bizdə 3515, 19-cu ildə 3515 bakalavr, subbakalavr ali məktəbə qəbul olunmuşdursa, 20-ci ildə 5179 subbakalavr ali məktəbə qəbul olmuşdur. Və ildən ilə demək, keçdikcə biz görəcəyik ki, subbakalavrların ali məktəbə qəbul olma faizi artacaqdır, çünki onların da sayı artır. Aydındır. Sual yoktu. Çok sağ olun, çok minnettarım. Ve ben tekrar edirəm ki, her hafta YouTube kanalımızda qəbul programlara ait olan verilişi ben məsləhət görürüm, abituriyentler izlesinler. Bizim metodistler, bizim işçiler sizin suallarınızı cevaplandıracaklar ve her fenne ait olan en mühüm programın en mühüm hissəsini sizə izah edəcəklər. Çox sağ olun, minnətdarım.